Alizadələr ailəsi 1993-cü ilin aprelində Kəlbəcərdən bu maşından çıxıb. Kəlbəcərin işğalı nəticəsində 53 minən çox sakini köçkün düşür. Alizadələr ailəsi də onlardan biridir. Rəşad Alizadə deyir ki, o vaxt onun cəmi 5 yaşı vardı. Murov yolu ilə gəldik. Maşının yolda texniki nasazlığı da oldu. Hətta istilik sistemində problem oldu. Salona istilik gəlmirdi. Həmin vaxtı yəhsiz qalmış, yol kənarında yəhsiz qalmış qoyun qızılar var idi. Salona atırdı, boynumuza, boğazımıza sarırdı ki, soyuqdan ölməyək. Nəzərə alın ki, Murov dağı və aprel ayı çox soyuq idi. Deyir, babasına məxsus olmuş bu avtomobil yolda xarab olandan sonra Gəncəyə qoşqu ilə gəlməli olublar, oradan da Bakıya. Elə o vaxtdan həyətlərində qalan bu köhnə maşının nə bir dəfə mühərriki işə salınıb, nə də təmir edilib. İşğal olunmuş rayondan olsanız və oradan bir xatirəniz olsa, dönüb baxmağa ürəyiniz ağrıyar da. Necə evimizin bir küncündə sıxılıb qalıb, bax o darvazadan içəri girəndə sol tərəfə baxa bilmirəm, sol yanım ağrıyır. Başınızdan od yağır, düşmən ağır artilleriya ilə atəş açır. Hətta maşınımızın da zədələnən hissələri var. Yəni düşmən ağır artilleriya ilə atəş açır və siz o ağrının acının içində canınızı və özünüzü qurtarıb gəlməyə çalışırsınız və sizin də köməkçiniz bu işdə bu maşın olur. Rəşad Alizadə deyir, son həftələr dalbadal rayonların işğaldan azad edilməsi xəbəri bu köhnə maşını yenə onun yadına salıb. Ümidi yaranıb ki, Kəlbəcər də işğaldan azad olar, gəldikləri maşınla da doğma yurtlarına qayıdarlar. Rəşad deyir, 1961-ci il istehsalı olan bu maşını indi təmirə aparmağı düşünür. 15-17 min xərci var təxminən. Nəzərə alsaq ki, 93-cü ildən bəri nə texniki baxışdan keçməyib, nə nömrəsi elə köhnə nömrədir. Sosial mediada kampaniya başlayıbdı maşının təmiri ilə bağlı. Hər kəs istəyir ki, bu maşının təmirində bir qatqısı olsun. Ermənistan və Azərbaycan arasında müharibə sentyabrın 27-sindən başlayıb. Azərbaycan ordusu Füzuli, Cəbrayıl və Zəngilan şəhərlərinin, eləcə də onlarla kəndin işğaldan azad olunduğunu deyir.